Türkiye Prezidenti Recep Tayyip Erdoğan, bu ayın 10'unda Bakıda keçiriləcək Qələbə Paradında iştirak edəcək. Real CTV xəbər verir ki, bu barədə Türkiyədən qalanları məlumat yayıb. Xatırladırıq ki, Azərbaycan Silahlı Qüvvələrinin Vətən Müharibəsindəki tarixi qələbəsi münasibətilə dekabrın 10'unda Bakının Azadlıq Meydanında hərbi parad keçiriləcək. Artıq Azadlıq Meydanında keçiriləcək hərbi parada hazırlıq işlərinə də başlanılıb. Bu barədə sosial şəbəkələrdə görüntülər paylaşılıb.